dinleyiciler, her üçüncü gün olduğu kimi bu üçüncü günde ben Nermin Kerimbeyeva Karaoke Özel'de yeni özel konaklarımızla karşınızdayım. Bugün bizim konağımız Ramazan'dır. Hoş gelmişsin. Hoş gördük. Salamlayıram sizleri. Çok sağ olun davet için. İlk önce tabii ki bizi izleyen herkesi de buradan salamlayıram. Çok sağ ol. Çok sağ ol ki bizim davetimizi kabul ettin. Ramazan, neçə ildir musiqiyle məşğulsan? Biz bilirsən ki, gənc istedadları cəmiyyətə, izleyicilerimizə daha da, yani bu fürsətdən istifadə edirik, təqdim edirik. Ona göre de şadıq ki, sən də sənətdəsən və özün haqda biraz danış. Çok sağ olun. Mən də şadam burada olmaqdan və bu verilişi izləmişdim, zaten izləyirdim. Ona göre de mənim için xoş oldu bu dəvət. İlk öncə onu deyim. Musiqiyle demək olar ki, belə deyim. Uşaq yaşlarımdan məşğulam. Təbii ki, bəziləri bilir, bəziləri bilmir. Ailədən gələn bir... Genetik bir koddur. Koddur deyək, bəli. Amma sırf musiqiyə başlamağım ilk dəfə tarla başlamışam. 2005-ci illərdə musiqi məktəbinə getdim tar üzrə. Ondan sonra Bakı Musiqi Kollecinə qəbul oldum. Asəf Sinanlıya bildiyimiz tar üzrə yenə. Ondan sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinə estrada mühəndisi olaraq qəbul oldum. Necə oldu ki, sən tardan ifaçılığa gəldin və məhz estrada musiqisini seçdin? Bəli, biraz ailədən də maraqlıdır. Belə deyim, əslində, tara getdiyim dönəmlərdə istərsəm, yaşla bağlı səs mutasiyası var idi. Yəni, onsuz da yəni, kiçik yaşlarda oxuyurdum. Amma tara da biraz ailəmin də belə maraq göstərməsinə ki, yaxşı da oldu ki, tara getdim. Milli musiqi yəni, izləyəm. Gün övrəsini qoymuş oldu. Çox gözəl qoyuldu mənim üçün. Çünki tar Azərbaycan milli musiqisi olaraq və yəni, tar elə bir musiqi alətidir ki, yəni, onu ifa etmək, onun təcrübəsini qazanmaq çox gözəl bir şeydir, çox gözəl bir hissdir. Ondan sonra səsim açılmağa başladıqdan sonra gördüm, ifalara başladım yenidən və klasik gitar ilə məşğul olmağa başladım özüm üçün, öyrənməyə başladım. Ondan sonra gördüm, oxuyuram artıq. Ailəmin də dəstəyi ilə. Nəsə oxuyuram yəni, artıq. Artıq gedir yavaş-yavaş alınır. Ondan sonra elə ailəmin də dəstəyi ilə təbii ki, yəni onların icazəsi ilə yavaş-yavaş başladım oxumağa və özüm də gözləmədiyim anda bir də gördüm ki, artıq İncəsənət Universitetindəyəm, artıq ifa edirəm və yavaş-yavaş fəaliyyətimə başladım. Sənə uğurlar diləyirik və əslində istəyərdik artıq musiqiyə keçək və ilk mahnını eşidək. Nə ifa etmək istəyərdin bizə? İlk mahnım dəyərli bəstəkarımız Oktay Kazmi'nin Eşkimin Bəxti olacaq. Yani çok sevdiğimiz, herkesin sevdiği. Eşkimin Bəxti olacaq mı? Eşkimin Bəxti var. Artık var. Var, var. Görürsünüz necə bir suala güzel bir cevap tapdıq. Var. Gəlsin bir mahnı. Alışıb yanıram məhəbbət oduna Nə olar bir can məni sal yadına Sənsiz mən bir heçəm qəlbim üzürgəm Üzürgəm hər günüm hər gecəm Hər gecəm bağlıdır adına Badına sevgili Gəl seyredək bağın çəməni Seyredək Gül çiçəyə bürüyüm səni, gəl gedək eyya Səndən özgə kimsəm yoxdur gəl, durna kimi bahar vaxtı gəl Gəl eşqimin əzəl vəxti gəl, gəl sevgilim gəl Səndən özgə kimsəm yoxdur gəl, durna kimi bahar vaxtı gəl Gəl eşqimin əzəl vəxti gəl, gəl sevgilim gəl Ulduzlar semada parlayıp yanarlar Durnalar, durnalar göllere konarlar Eşkim bir durnadır O olmak isteyir, isteyir O yanmak isteyir, isteyir O bir ulduzdur, ulduzdur sevgili Gəl seyredək bağın çəməni, seyredək ya Gül çiçəyə bürüyüm səni, gəl gedək ya Səndən özgə kimsəm yoxdur gəl, durna kimi bahar vaxtı gəl Gəl eşqimin əzəl vəxti gəl, gəl sevgilim gəl
Senden özge kimsem yoktur gel. Durna kimi bahar vakti gel. Gel işkimi nazar vakti gel. Gel sevgilim gel. Seyredek bağı çemeni, seyredek yar. Gül çiçeğe bürüyüm seni, gel gidek yar. Senden özge kimsem yoktur gel. Durma kimi bahar vakti gel. Gel işkimi nezel vakti gel. Gel sevgilim gel. Senden özge kimsem yoktur gel. Durma kimi bahar vakti gel. Gel işkimi nezel vakti gel. Gel sevgilim gel. Gel sevgilim gel. Gel sevgilim gel. Çok sağ ol, çok maraqlı da alındı. Sağ olun, teşekkür ederim. Ümumiyyətlə, mahnı seçimi edərkən nəyə üstünlük verirsən və sevdiyin, dinlədiyin mahnıları eyni vaxtda oxursan mı, yoxsa yəni oxuduğun və dinlədiyin mahnılar fərqlidir? Xeyr, belə deyim. Birinci növbədə hər janrda musiqilər dinləyirəm. Yeri gəlində rap dinləyirəm, rock dinləyirəm, yəni milli musiqi də dinləyirəm həmçinin. Amma ifa etdiyimlə dinlədiyim musiqilər sözsüz ki, yəni eyni olmur. Məsələn, elə musiqilər var ki, həm dinləyib, həm ifa edirəm, amma elə musiqilər nədir var ki, nədir əsas seçim amili? Yəni nəyə görə bunu ifa edərəm? Nəyə əsaslanırsan? Mən bunu ifa etmək istəyirəm deyə. Yəni hissiyat olaraq biraz yanaşıram əslində. Düzünü mahnı, yəni mahnıda mövzu mu önəmlidir, yoxsa deyək musiqisi, yoxsa sən özünü necə orada doğrulda biləcəksən? Belə deyim, sevirəmsə əgər o musiqini, əgər mənim səsimə oturduğunu hiss edirəmsə o musiqini, məsələn, ifa eləmək istəyirəmsə ifa eləyəm, çalışıram buna. Yəni, deməli, mahnı özü tutmalıdır. Sən. Tutmalıdır mən əslində. Belə ifaçılar var ki, onlar seçim edəndə sadəcə özlərini təsəvvür edirlər ki, məndə necə alınacaq. Bəzən heç mahnıya o qədər də sevgi, məhəbbət yəni bəstələmirlər və sadəcə eşidirlər ki, mən burada qəşəng səslənəcəm, ona görə seçirlər. Amma sən deməli, sən musiqili insan olduğu üçün, yəni musiqi duyumun güclü olduğu üçün, sən musiqini sevməlisən birinci ki, onu ifa edə biləsən. Və həyatda da eləsən insanlara qarşı ünsiyyət qurduğu insanları sevməlisən mi? Yoxsa hər cür insandan ünsiyyət qura bilirsən? Ünsiyyət qura bilirəm, amma məcbur eləmirəm heç vaxt özümü. Mənə də heç nəyə məcbur eləmək mümkün deyil. Yəni, təbii heç nəyə, ki, heç qura... nəyə? Xeyr, ünsiyyət qura bildiyim insanlarla ünsiyyət quraram. Yəni, sevmədiyim insanları sadəcə belə deyim, söhbət sözsüz ki, salam kəlam, yəni hər şey. Amma uzaqlaşdırırsan, yəni çalışırsan ki, məsafə saxlamaq xoşdur. Məsafə saxlayarsan. Həyatda hansısa qaydaların və hansısa bir limitlərin varmı ki, onu heç vaxt keçmərəm deyəsən? Var, var. Təbii ki, var. Nə ilə əlaqəli ola bilərlər onlar? Sözsüz ki, musiqi tərəfində də var, həyatımda da var. Bəli. Musiqi tərəfində keçdiyi, yəni keçmədiyin sərhədlər varmı ki, mən onu heç vaxt keçmərəm deyirsən? İndidən özümə bu qadağa qoyursan. O sərhədlər çoxdan əslində özümdə o qadağaları qoymuşam. Onu da özümdə saxlayıram, təbii ki demirəm. Amma yəni belə bir söz var, heç vaxt demək olmaz. Məsələ amma o yerdədir ki, hə, yaradıcı insanda çox dəyişikliklər olur. Və zaman getdikcə onu xüsusilə görürsən. Bəli. Və dediyin məsələlər ki, məsəl üçün heç də sevmirəm, heç vaxt ifa etmərəm deyə, sonra bəzən dəyişir deyə. Ona görə bəlkə öncədən hə o qadağaları o qədər də qoymaq lazım deyil. Həmçinin ona görə çox belə bu barədə açıq danışmağı da xoşlamıram, saxlayıram özümdə, çünki bəzi şeylər var ki, deyib sonra o sözü etməyi də xoşlamıram. Bəli. Amma sözsüz ki, o sərhədlərin çoxusunu, yəni demək olar ki, hamısını hətta yəni özümdə onu saxlamışam. Yəni o sərhədi keçməmişdir. Sən karaoke gedmirsən ha vaxtsa ümumiyyətlə. Bax, biz karaoke özəlik. Mən çox keçmişəm, yəni çağırırlar çox belə. İndi də gedirsən, hə? Bu son dönəmlərdə yox. Amma əvvəllər yəni normal, çünki sən ifa edirdin, məşğul olurdun musiqi ilə və karaoke də gedə bilirdin. Dostlar, tanışlar çağırdıqca gedirəm. Yəni məndə tamamilə başqa bir situasiya vardı karaoke ilə. O baxımdan ki, mən hüquqdaydım və tamamilə başqa sahədə musiqi ilə məşğul olmurdum. İstədiyimi bildirə bilmirdim bacarığımı. Mən karaoke gedəndə çox sıxılırdım. Gördüm, hər kəs pis oxuyur. Mən isə yaxşı oxuyuram və mən onu öz göstərmirəm heç yanda. Çox əsəbləşirdim. Amma indi karaoke-ni sevirəm, xüsusilə də karaoke özəli. Və səndən növbəti sualım, yəni sənə növbəti müraciətim. İstəyərdim ki, mahnı gəlsin. Çünki bilirsən, bizim söhbətimiz qısa olmalıdır. Ona görə ki, biz həmişə musiqiyə söz veririk. Nə olacaq səndən növbəti bir mahnı? Növbəti musiqimiz türk dilindədir, amma olsun. Təbii ki, bu musiqini dostum yazıb, azərbaycanlı yazıb, belə deyəm. Ülvi Qurbanova sözləri, musiqisi, aranjmanı hər bir Ülvi Qurbanova məxsusdur. Niyə məhz türkçə yazıb Ülvi bu mahnını? Ülvi Qurbanov
belə deyim, həm türkçə, həm azərbaycanca çox gözəl musiqilər ərsəyə gətirib. Hətta bugünkü gündə də bir çox musiqiləri YouTube-da, yəni platformada hər bir kəsin tanıdığı musiqilər var ki, dinləyirlər sevərək. O, yəni hissiyat olaraq o da çox musiqili insandır, qəlbinə yanaşır musiqiyə. Ona görə türkçə yaza bilsə, türkçə yazır, azərbaycanca yazsa azərbaycanca. Bu dəfə türkçə yazıb. Bəli, türkçə də yazıb, azərbaycanca yazıb. Mahnı sənin üçün yazılıb, yoxsa sadəcə bir mahnıdır, sən müraciət elədin? Yazmışdı. Biraz əlindən aldım, belə deyim. Yaxşı fikirdir. Əgər sənə yaraşdısa, sən onu ifa elədin ürəyinlənsə, deməli düz elədin. Sağ olsun Ülvi, mahnı gəlsin. Sağ olsun, təbii ki. Möhtəşəm. Əslində mahnını çox bəyəndim. Deməli, adı necə gedir? Gecə, sabah? Gecədən sabaha qədər gedir adı. Buradan mı bir xırda bir, xırda yox, hətta böyük bir nüans var əslində. Burada bu eşitdiyimiz skripka hissəsi. Bizim dəyərli sənətkarımız Səlim Abbasova məxsusdur. Buradan təşəkkür edirəm. Dostumuzdur Səlim. Deyirəm, çox möhtəşəmdir bu skripka doğrudan da. Yəni əslində seçilir. Yəni çox bir rəng qatır kompozisiyaya. Amma kompozisiya özü də yəni çox belə dinamik və gözəl belə ruh. Ruhlandırıcı bir kompozisiyadır. Necə bir rəqs eləmədin, durmadın? Gəlmir tab sənə, biraz belə səhnədə çalışırsan,
asketik bir obrazda olasan, İfa'yla daha çok yoksa necə? İfa'yla daha çok ama yani arada böyle olur olmur yani ben. Sen de gerek tesis efirlere çağırak ki. Onu biz seninle burada şudurğa rəqs eləyəcək. Növbəti dəfə bax söz verirsən mənə. Aslında hatta bu mahnı çıxmayıb yani aslında. Aaa. Təzədir, yenidir. Yeni de değil ama çıxmayıb. Necə, niyə? Şıxızı görməyən bir mahnıdır ve burada kısa olarak sizin yani. Eksklüziv. Bura özel olarak okudum yani. Eksklüziv elədin, çok sağ ol bu eksklüzivə göre. Bilseydik önceden elan eləyərdik ona. İllər sonradan biz onu təqdim edirik. İllər öncə hatta bu mahnını ifa elədim. Ondan sonra işte, bu mahnı getdi, heç ifa olunmadı. Çox nahaq yerə. Məncə sən onu tədbirlərdə də ifa edə biləcəyin və efirlarda ifa edə biləcəyin bir mahnıdır. Niyə YouTube-da yoxdur bəs? Biraz bəzi problemlər, ondan sonra biraz geriyə çəkildi, arxivə çəkildi, amma istəyirəm ki, ona görə biraz da burada sırf bura məxsus oxumağımın səbəbi odur ki, özel bir verilişdə, özel bir mahnı oxumağımın səbəbi odur ki, bu mahnı tezli ışıq üzün görmək istəyirəm. Mən açığı bu mahnıya bir görüntü də gördüm. Yəni ışıqlı bahar ayında çəkilmiş bir mənzərə gəldi gözümün qabağında. İnstrumentlarla, rəngli geyimlərlə artıq bir mən bir film kimi gözümün qabağında canlandı. Çox gözəl atmosferi var çünki. Məncə o çox gözəl bir effekti olacaq insanlara. İnşallah. Onu gözəl videoyla da təqdim edə bilsən. Çünki musiqi indiki dövrdə musiqi öz sözünü deyir, amma görüntü də mütləq o sözü dəstəkləyir. Ona görə də o birgə olsa lap əla olar. Ümumiyyətlə kliplərin varmı? Klip demezdim, bir dənə klip, yəni qeyri professional keçmişdə çəkdiyim bir klipdir. Ondan sonra klip çəkməmişəm, biraz qismət olmayıb bəzi səbəblərə görə. İnşallah ki, irəliləyən zamanlarda proyektlerim var. Yani 4-5 tane proyekt, elə bu musiqinin özü daxil buna. Biraz bu musiqidə həmçinin dəyişikliklər olacaq, təbii ki. Ondan sonra sözsüz ki, bir klip olacaq. Qoy bir mahnı da gəlsin də, bilirsən biz sənə imkan verməyəcək. Bir iki saniyə söz danışdın, mahnı oxu, danışdın, yenə oxu. Nə oxuyacaqsan indi? Bugün bizim dəyərli sənətkarımız Faiq Ağayevin ifasında Pəncərə musiqisi var idi. Oo, çox gözəldir, çox sevdiyim mahnı. Onu istəyirəm səsləndirim. Biz de çok istedik ki seslendirersen ama önceden ben istedim sana bizim sponsorlarımız hakkında danışma ve ümumiyyətlə bütün izleyicilerimize. Çünkü bizim baş sponsorumuz Coffee Enjoy'dur. Coffee Enjoy'un adına bakmışsan mı ümumiyyətlə? Bir defa bakmışam. Bakmışsan. Bu defa da bakacaksın çünkü sen gedende sen bunu özünle aparacaksın. Coffee Enjoy çok dadlı, fərqli, rahat hazırlanan, müxtəlif təmlarda, çatımlı mağazalarda satılan öz yerli məhsulumuzdur. Coffee Enjoy həz almaq için yaranmış bir kofedir. Odur ki, əziz izleyicilerimiz müraciət edin, dadına baxın və enjoy edin. Bizim baş sponsorumuz Coffee Enjoy. Bizim xüsusi sponsorumuz Chipsim chipsləri. Sarı görürsünüz necə belə parıltılı bir gözəl rəngi var qabın. Və chipslərin rəngi də elədir. Yəni o qədər xırxırtlı, dadlı, duzlu, hər şey yerində. Və ən əsası təbii məhsulumuzdur, yerli məhsulumuzdur. Keyfiyyətlidir və məsləhətlidir. Bizim xüsusi sponsorumuz Chipsim chipsləri. Və əzizim Ramazan. Mahnı gəlsin, pəncərə mi açılır bizə? Yeni pəncərələr mi açırıq? Avropaya mı pəncərə? Dünyaya mı pəncərə? Hansı pəncərədir o? Bu... Valla deyə bilməyəcəm, təbii ki, pəncərəni açıq. İnşallah ki, buradan başlayalım. Hər halda bir yoldur da. Bir yol. Pəncərə yani, də bir çıxışdır, düzdürmü? Baxaq o çıxış bizi hara gətirir. Pəncərə gəlsin. Thank you.
Coffee Enjoy. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Davam edirik verilişimizə. İstəyərdim daha bir mahnı gəlsin səndən. Əgər əziyyət deyilsə. Mənim üçün xoşdur təbii ki. Yəni burada. Nə olacaq? Yəni. Hansı bir mahnı olsun? Nə dildə olacaq? Musiqimiz, sıradakı musiqimiz olsun. Yenə öz musiqilərimdən biri olsun. Təbii ki, okay. Bir ömür mənimlə sən deyəcəm. Sözlərin musiqisi Nurlan Hatəmoğluna məxsus. Hı-hı. Yəni həzin musiqidir, amma həzin olaraq da pozitiv, xoşbəxtlik musiqisidir. Bax, mən səndən artıq istəyirəm ki, sən durub onu ifadə etsin. Tamam. Mümkündür. Olar. Olar. Gəlsin. Bir duygu, seni sevmek ne güzel. Hayatı senle bölüşmek.
Çok teşekkür ederim bu ifaya göre. Doğrudan da güzel bir mahnıdır. Ben neden seçilmemişim? Niye seçilmemişim? Çok güman ki bir dönem mahnı çıktı, sonra ondan sonra yine yaddan çıktı, yavaş yavaş geri plana düştü. Mesele o yerdedir ki, musiqi çoxdur. Bəli. Musiqi həddin artıq çoxdur, ifa edənlərin de sayı həddin artıq çoxdur. Ona göre de bəzən çox yaxşı mahnılar ərsəyə gəlir. Amma onlara o qədər vəsait qoymaq, onları o qədər tanıtmaq, onları o qədər ifa etmək lazımdır ki, həkk olunsun beynə. Çünki çox etməsən deyə, digər mahnılar da gəlsin, bu artıq köhnəlib deyə, qoyursan qırağa, başqasına keçirsən, o da hər, əli bil ki, bu informasiyanın içində haradasa silinir. Çünki təzələrə gəlir, başqa ifaçılar, hər dəfə yeni insanlar. Hara gəlsən, bir canlı ifa səsi gəlir. Çox acayip bir şeydir. Əslində biz yaradıcı insanlarıq, yaradıcı xalqıq, bizim çox insanlarımızın istedadı var, bəllidir. Zaten səncə bu ifaya sevgi, eşq, son illərdə artan maraq neyinə əlaqəlidir? Axı, əvvəllər o qədər ifaçılarımız yox idi. Yəni, var idi, çox idi, amma o qədər yox. İndi elə bir ki, minlərlə ifaçılar var. Həddindən artıq çoxdur. Həddindən artıq çoxdur. Səbəb səncə nədir? Vallahi bu səbəbi mən deyə bilmərəm, desəm də biraz qalma-qalma bilər. Sənin fikirlərində hər halda bu, aslında, hər bir halda bu təhlili bir şeylərdir. Heç kez axıra qədər bunu dəqiq bilə bilməz. Sadəcə bu bizim təsəvvürlərimizdir, nəyə görə ola bilər? Fikir olaraq, desəm biraz, deyə edirəm, düz də ola bilərsək olan, mənim sadəcə yanaşdığım çoxsu bir ifa olaraq, musiqi sevgisi olaraq yanaşmır mənə görə. Yəni, bunu kommersiya olaraq yanaşırlar çoxsu. Aha. Çünki fikirləşirlər, mənə görə, yəni təhlil budur. Düşünsən ki, kommersiyadır. Mənə görə bir çox kəsim, yəni bu ifasılığa maraq göstərilən çoxsu mənə görə budur. Aha. Sadəcə məsələ o yerdədir ki, indi musiqi nə o qədər də, əvvəllər musiqi daha yaxşı gəlir mənbəyi idi. Son illərdə o qədər də deyil, deyəsən ki. Baxır, hansı musiqi? Biraz çoxluğa görədir məncə bu, biraz həm də adiləşdiyinə görə, bəlkə də adiləşdirdiklərinə görə ola bilər. Hədə bu bəlkə ilk öncə sözün odur ki, maddiyyata qaçdılar, amma o qədər çox oldular ki, maddiyyat da öldü. Mənə görə elədir, çünki bu şəxsi fikrimdir, yəni yenə deyirəm, amma sevgi ilə yanaşan çox insan mən görmürəm, məsəl üçün, musiqiyə. Çünki günümüzdə çıxan musiqilərin özü də dinlədiyimizdə, yəni gördüyümüz qədəri ilə də yəni, toy musiqiləri və yaxud da kommersiyal musiqilərdir. Daha çox sadəcə elə kobud kəlmələr və yiyilən, satılan və belə sözlər istifadə olunur, heç xoşuma gəlmir. Amma yəni, mütəmadi eşidirik də onu, yəni, hər dəfə, hər yerdə eşitdiyimiz kəlmələrdir. İstəyirik ki, qəşəng alınsın, super olsun, fərqli olsun, amma deyirik, belə olmalıdır, belə olmalıdır deyirlər. Çox təəssüf. Amma yenə də inanırıq ki, bu hər kəsin öz izləyici kütləsi var və onu tapıb müxtələşdirmək də lazımdır. Həli. Və o kütləyinlə işləmək də lazımdır ki, o kütlə də səndən, həli, sənin musiqi istəsin. Sözsüz ki, bunu hamıya şamil eləmək olmaz, yəni təbii ki, yəni bunu bəzilərinə deyə bilərik də. Bu, amma baxdığımızda köhnə musiqilərimizdən, bugünkü musiqilərimizə baxdığımızda təbii ki, yəni mən ona görə biraz Azərbaycan köhnə estradalarına daha çox belə hiss eləyirəm. Yenə nəsə köhnə estradadan gələcəkmi bugün ifalarında, yoxsa artıq müraciət eləməyəcəksən veriliş boyu olaraq? Bugün artıq yox, çünki... Onda nə olacaq növbəti mahnımız? Və nə dildə olacaq? Türk musiqisi olsun bu səfər. Olsun. Burayın Aşk mı lazım? Bir çoxların sevdiyi musiqini. Çox gözəl bir mahnıdır. Mən özüm də çox sevirəm musiqini. Onda gəlsin mütləq. Gelsen diyorum, beni çekip alsan çıkmazlardan. Hiçbir hakkım yok, sadece tutsan kollarımdan. Gel, yine çık yoluma, aldın aklımı yar. Dile benden, sen ne istersen bir ömür varım ben yaşıyorum. Sensizliğin zorluğunu bir şey duydun mu? Fark ettin mi yokluğunu? Uyan, yine çık yoluma, aldın aklımına. Dile benden, sen ne istersen bir ömür azını. Aşk mı lazım, dert mi lazım? Söyle sevgilim, bize ne lazım? Hayran içtik, ayrı düştük, gülmek istedi şu kara bahtım. Ya beni kesme etme, hani artık aşk yolu.
küçücük sevda meleği. Aşk mı lazım, dert mi lazım? Söyle sevgilim bize ne lazım? Ayran içtik, ayrı düştük. Gülmek istedim şu kara baktım ya. Beni özle etme. Hani artık yol küçücük sevda meleği. Yaşıyorum sensizliğin zorluğunu. Bir şey duydun mu, fark ettin mi yokluğunu? Uyan yine çık yoluna, aldın aklına. Dile benden sen ne istersen, bir ömür hazırım. Aşk mı lazım, dert mi lazım? Söyle sevgilim bize ne lazım? Ayran içtik, ayrı düştük. Görmek istedi şu kara baktım ya. Beni özle etme. Hani artık aşk yolu küçücük sevda meleği. Aşk mı lazım, dert mi lazım? Söyle sevdiğim bize ne lazım? Ayran içtik, ayrı düştük. Şu kara baktığın ya, beni özle etme. Hani artık aşk yok, küçücük sevda meleği. Sponsorla hatta danışmak istedik. Çünkü sponsorlar bugün sana hediyeler gönderir. Bizim baş sponsorumuz Coffee Enjoy. Enjoy kofesi, yəni həz almaq üçün yaradılmış bir kofedir. Çox çatımlı, rahat həll olunan, həzm olunan, içməli, dadlı və ən əsası bizim öz məhsulumuzdur. Bizim baş sponsorumuz Coffee Enjoy. Xüsusi sponsorumuz isə Chipsim Chipsləridir. Bu bizim yerli məhsulumuzdur. Onunla çox fərqlənir və çox qürurluyuq. Çünki digər chipslarla müqayisədə dadında o fərqi görəcəksən, nə qədər dadlıdırlar. Və bir neçə növü var burada, hamısı sənin. Bizim xüsusi sponsorumuz Chipsim Chipsləri. Növbəti mahnımız nə olacaq, Ramazan? Növbəti mahnı yenə Ülvi Qurbanovun yazdığı sözləri, musiqisi, aranjmanı ona məxsus olan, mən də özümü çox sevdiyim Düşdü Gecə musiqisi olacaq. Düşdü Gecə. Düşdü Gecə. Düşdü Gecə. Düşdün Gecə. Zaten gecə də verilmiş. Düşdün Gecə. Oh,
arkası oldu. Yanımda yastığım gözyaşlarımın hastası oldu. Sanırım geçmeyeceği gün karalanda acılarda. Kızdırmaz esreti bir an notalında yine matem. Geceler ne kadar soyuk olabilir senin kadar. Ay gitti güneş doğdu sevdiğimse yine yoktu gelmedi. Düştü gece ay gitti güneş doğdu sevdiğimse yine yoktu gelmedi. Düştü gece ay gitti güneş doğdu sevdiğimse yine yoktu zaman dayanmadan baktım. Düştü gece ay gitti güneş doğdu sevdiğimse yine yoktu zaman dayanmadan baktım. Düştü gece. Çox sağ olun, bir daha sənə deyirik əzizim. Təşəkkür edirik sənə ki, sən gəldin. Və sən də ürək sözlərin varsa izləyicilərimizə əlbəttə ki, müraciət edə bilərsən öz kameran vasitəsilə. İlk öncə onu deyim ki, yəni sizə bir daha təşəkkür edirəm sizə və həmçinin rəhbərliyə təşəkkür edirəm ki, bu gözəl verişə məni dəvət elədiniz. Mənim üçün çox zövq verdi. Yəni həzz aldım həqiqətən. Uzun aradan sonra bu veriliş mənim üçün möhtəşəm oldu. Nə xoş bizə. Bizi izləyən hər kəsə təşəkkür edirəm. Sevən, dinləyən. Gəlməyim mənim üçün çox xoş oldu, böyük şərəf oldu mənim üçün. Biz istedadlı insanlara bu imkanı yaratmaqdan çox məmnunuq. Biz çox istəyirik ki, gənclər özləri də müraciət etsinlər, ifa edirlərsə, çətinlik çəkirlərsə, hardasa, ya da tanınmaq istəyirlər, sadəcə o özlərinə bələd olan gənclər istəyirik ki, biz o arenanı onlara təqdim edək və özlərini nümayiş etdirə bilsinlər. Sən artıq sevilən bir insansan, tanınan bir insansan, amma biz hesab edirik ki, bu səhnədə sənin sənətində bir qəşəng bir qapıdır, bir qəşəng bir pəncərədir. Pəncərə haqda ifa elədik bugün və bu mahnı seçimi üçün də təşəkkür edirəm sənə. Bir daha təşəkkür edirik ki, gəldin. Sənin fəaliyyətində böyük-böyük uğurlar və zirvələr arzu edirik. Təşəkkür edirəm. Sonda hansı mahnı gəlsin sənindən bizim əziz izləyicilər üçün? Son olaraq bir türk musiqisi gəlsin. Özüm də çox sevdiyim Gökhan Türkmənin ifasında olan Sən İstanbulsun. Oo, gəlsin, gözəl mahnıdır. Köşedeki çiçekçi seni sordu bu sabah. Burada yok dedim, selam söyledi, tazeymiş güllerin yokluğun gibi. Yürüdüm biraz seni düşledim, umudumu senle süsledim. Ne dar sokaklar ne boş duraklar seni unutmama yardım etti. Senin küçük bir elvedan böyle büyük bir aşkı bitirebilir mi? Ne sanıyorsun? Bazen bir kaldırım taşı, bazen bir sokak çalgıcısı. Yani sen İstanbul'sun. Senin küçük bir elvedan böyle büyük bir aşkı bitirebilir mi? Ne sanıyorsun? Bazen kanca sahili, bazen yalnız kız kulesi. Yani sen İstanbul'sun.
çiçekçi seni sordu bu sabah. Burada yok dedim, selam söyledi, tazeymiş güllerim. Yokluğum gibi yürüdüm biraz, seni düşledim, umudumu senle süsledim. Ne dar sokaklar, ne boş duraklar, seni unutmama yardım ettim. Senin küçük bir elvedan böyle büyük bir aşkı bitirebilir mi? Ne sanıyorsun? Bazen bir kaldırım taşı, bazen bir sokak çalgıcısı, yani sen İstanbul'sun. Senin küçük bir elvedan böyle büyük bir aşkı bitirebilir mi? Ne sanıyorsun? Bazen bir kaldırım taşı, bazen bir sokak çalgıcısı, yani sen İstanbul'sun. Senin küçük bir elvedan böyle büyük bir aşkı bitirebilir mi? Ne sanıyorsun? Bazen Kanlıca sahili, bazen yalnız kız kulesi, yani sen İstanbul'sun. Baş sponsoru Coffee Enjoy. Berlişin xüsusi sponsoru Chipsim Chipsleri.